Чек, привет. Привет. Мы летим. Да. Мы с сыном летим. Да, в Россию. Самолет пустой. Sosial şəbəkələrdə maraqlı video paylaşılıb. Düşənbə Moskva reysi ilə uçan bir sərnişin təyyarədəki biabırçı vəziyyəti lentə alıb. O deyir ki, Rusiyaya heç kim getmir. Təyyarə gördüyünüz kimi tamamilə boşdur. Heç kim yoxdur, yalnız oğlumla mənəm. Qeyd edək ki, bu yaxınlarda Rusiya Federasiyasında qismən səfərbərlik elan olunandan sonra kişi vətəndaşlar ölkəni tərk edərək xarici dövlətlərə sığınırlar. Никого нету. Да, только мы с папой. Только мы с папой. Вот он, целый самолет. Мама, все. Мы летим.